Təhsil müəssisələrindəki özbaşınalıqların qarşısını almaq üçün hər il müəyyən tədbirlər həyata keçirilir. Lakin buna baxmayaraq, xoşagəlməz hallara yenə də rast gəlmək mümkündür. Bu hallardan biri də məktəblərdə fond pulunun yığılmasıdır. Təhsil eksperti Elşən Qafarov Yeni Çağ açıqlamasında bu problemin həll yolundan danışıb. Birbaşa məktəb direktorunun tapşırığı ilə bu məcburi yığımlar da var. Amma qanun hər bir halda bu yığımların qarşısını yol verilməz olduğunu deyir. Hər bir məktəb idarə olmalıdır özünün fərdi nizamnaməsi ilə. Və həmin nizamnamədə konkret olaraq göstərilməlidir ki, əgər fond varsa nə üçündür və yaxud da fondun əsasnaməsi qeyd olmalıdır və burada olan xərclər tam şəffaf olmalıdır. Amma məktəblərimizin fərdi nizamnaməsi yoxdur. Eyni zamanda da hal-hazırdakı fond anlayışı o demək ki, məktəb direktoru üçün pul toplanır. Hal-hazırda vəziyyət belədir ki, həmin məktəblərin cari xərclərini ödəyən sistem yoxdur. Və bu məktəblərdə müəyyən bu negativ halların yaranmasına şərait yaradır. Baxmayaraq ki, əvvəlki təhsil naziri Mikayıl Cabbarov 2014-2016-cı illərdə Bakı məktəblərində tətbiq etdiyi təsərrüfat xərcləri adı ilə məktəblərə yardımlar edilməyə, yəni təsərrüfat xərcləri üçün pullar ayrılmaya. Çox təəssüf olsun ki, o məktəb direktorlarının əksəriyyəti ondan çox sui-istifadə etməyə başladı və nəticədə həmin təsərrüfat xərcləri yığışdırıldı.